Salam uşaqlar. Azərbaycan Dövlət Neft Sənaye Universitetinin nəslində Bakı Neft Energetika Kollecinin iqtisadiyyat müəllimi Rüstəmzadə Səidə. Fən mühasibat çoxu nəzəriyyəsi. Bugünkü mövzumuz mühasibat balansı, onun mahiyyəti və məzmunudur. Bugünkü mövzumuz 3 planı əhatə edib. Birinci plan mühasibat balansı haqqında anlayış və onun tərtibi. İkinci plan balansın məzmunu və quruluşu. Üçüncü plan təsərrüfat əməliyyatlarının formaları və onların mühasibat balansına təsiri. Birinci planımızdan başlayırıq. Mühasibat balansı haqqında anlayış və onun tərtibi. Balans mühasibat uçotunun əsas elementlərindən biridir. Uşaqlar, balans termini latın sözündən əmələ gəlib, mənası tərəzinin iki gözü mənasını verir. Biz bu şəklə, yəni balans formasının şəklinə mühasibat uçotu nəzəriyyəsinin ilk mövzusunda rast gəldi və orada uçotun gerbi haqqında məlumat verdi. Orada qeyd etdik ki, həmin gerbdə tərəzi şəkli, bax, bugün qeyd etdiyimiz mühasibat balansının bir növ mənasını kəsb edir. Balans eyni zamanda mühasibat hesabatının mühüm bir hesabat formasıdır. Onun təsərrüfat vəsaitlərinin dəyərinin ifadəsində tərkibi və əmələ gəlmə mənbələrini özündə əks etdirir. Təşkilatın əmlakı və onun öhdəlikləri fasiləsiz olaraq istehsal, kommersiya və digər sahələrdə çıxış edir. Bütün əmlakın və öhdəliklərin səviyyəsini müəyyən etmək üçün hesabat dövrü ərzində onlara qiymət vermək və eləcə də təşkilata operativ rəhbərlik etmək və eləcə də zəruri məsələlərdən, deməli, ən ümumdə məsələlərdən biri hesab olunur. Bu cür ümumiləşdirməyə yalnız mühasibat balansı tərtib etməklə nail olmaq olar. Hal-hazırda mühasibat balansının aşağıdakı növləri mövcuddur. Dövrü, yəni aylıq, kvartallıq, illik və bir də illik balans. Hal-hazırda mühasibat balansının aşağıdakı müxtəlif növlərindən müəssisə təşkilatlarda istifadə olunur. Geniş balans. Təşkilat yeni yaxud əvvəllər fəaliyyət göstərən və yeni yaradılan zaman tərtib edilir. Birləşdirici balans. Bir neçə təşkilatın bir hüquqi şəxslə birləşdirilməsi zamanı tərtib edilir. Bölüşdürücü balans. Bir təşkilatın bir neçə müstəqil təşkilata bölünməsi zamanı tərtib edilir. Sağlamlaşdırıcı balans. Təşkilatın müflisləşməsi, yəni müəssisənin müflisləşməsi zamanı, baş verən zaman tərtib edilir. Ləğv edici balans. Ləğv edilmə dövrünün əvvəlinə tərtib edilən balans növüdür. İcmal balans. Təşkilatın ayrı-ayrı nəticə balanslarının birləşdirilməsi yolu ilə tərtib olunur. Ümumiyyətlə, bu balansda adətən nazirliklər, kanserlər, baş idarələr istifadə edirlər. Brutto balans, brutto balans deməli, daha çox nizamlaşdırılmamış maddələri özündə əks etdirir. Netto balans isə nizamlayıcı maddələrsiz olan mühasibat balansıdır. Uşaqlar, onu biz qarşıda qeyd edəcəyik ki, hal-hazırda müəssisə təşkilatlarda daha çox netto balansdan istifadə olunur və səbəbi də nizamlayıcı maddələrsiz mühasibat balansı olduğuna görə müəssisə təşkilatlar üçün daha əlverişli hesab edilir. Müəssisə balansı nədir? Müəssisə balansı mühasibat balansı, vəsaitlərin növlərini, onların əmələ gəlmə mənbələrini ayrıca əks etdirmək üçün iki tərəfi olan bir cədvəl formasıdır. İndi biz qarşıda, rolikdə onu göstərəcəyik qarşıda onu. Cədvəl formasıdır. Onun sol tərəfində, uşaqlar, deməli, sol tərəfində balansın aktivi, yəni vəsaitlərin növləri,
Sağ tərəfində isə pasiv hissə yerləşir. Yəni, həm vəsaitlərin əmələ gəlmə mənbələri. Yalnız bunu da qeyd edək ki, baş verən təsərrüfat əməliyyatları nəticəsində, hansı əməliyyatların baş verməsində asılı olmayaraq, mütləq balansın sol tərəfi dediyimiz aktiv tərəf, sağ tərəf dediyimiz pasiv tərəfə bərabər olmalıdır. Aktiv latın sözü olub, aktivlik sözündən götürülüb, fəaliyyətli, hərəkətli mənasını verir. Mühasibat balansında aktiv, həm də gələcəkdə olan iqtisadi qazanc əldə etmək mümkün olan və kifayət qədər dəyərə malik olduqda qəbul edilir. Balansın sağ tərəfi pasiv adlanır. O, təşkilatın təsərrüfat fəaliyyətində qoyulan vəsaitin səviyyəsini, əmlakın yaradılmasında təşkilatın bir növ payını əks etdirir. Pasiv də latın sözüdür, aktiv sözünün tam əksinə olaraq fəaliyyətsiz, bir tərəf olmaq mənasını verir. Aktivin və pasivin hər bir ünsürü balans maddəsi adlanır. Bununla əlaqədar olaraq, balansın aktivində torpaq tikil və avadanlıqlar, mötərizədə, yəni bu əsas vəsaitlər də bəzi iqtisadi ədəbiyyatlarda gedir. Deməli, 111 nömrəli hesabda uçotalınır, sonra material ehtiyatları 201 nömrəli hesabda uçotalınır, kassa 221 nömrəli hesabda uçotalınır, bank hesablaşma hesabları 223 nömrəli hesabda uçotalınır, valyuta hesabı 223 nömrəli hesabın 2 nömrəli sub hesabında uçotalınır. Bunlar sonra əsas istehsalatı da qeyd edə bilərik. 202 nömrəli hesabda uçotalınır və s. Pasivində isə nizamnamə, yəni nominal kapital. İndiki hesablar planında bu 301 nömrəli. Yəni beynəlxalq standartlara uyğun hesablar planımızda bu 301 nömrəli hesabda uçota alınır. Digər ehtiyatlar, isə 335 nömrəli hesabda uçota alınır. Əməyin ödənişi üzrə işçi heyətində olan borçlar 533 nömrəli hesabda və s. bunları artırmaq da olar yerləşir. Balansın aktiv və pasivinin yekunu balansın valyutası adlanır. Bir də qeyd edirəm, balansın aktiv, yəni sol tərəfi və sağ tərəfi deyilən pasivinin yekunu balansın valyutası adlanır. Uşaqlar, bir şeyə diqqət yetirin ki, sonda məqsəd balansın valyutasını bir-birinə, yəni cəmləşdirilmiş rəqəmlərin bir-birinə, məbləğlərin bir-birinə bərabər gətirilməsidir. Bu cür bərabərliyi aşağıdakı kimi qeyd etmək olar. Aktivlər, yəni iqtisadi resurslar bərabərdir. Maliyyə öhdəlikləri bunlara cəlb edilmiş kapitalla deyilir. Üstə gəlsin, xüsusi kapital. Mühasibat balansı, uşaqlar, təşkilatın vəsaitlərinin, eləcə də əmlakının, onların növləri və əmələ gəlmə mənbələri üzrə manatla və ya valyuta ilə iqtisadi qruplaşdırılması və ümumiləşdirilməsi şəklində əks etdirilməsi deməkdir. Birinci dəfə, ilk dəfə balans terminini, deməli, iqtisadi ədəbiyyatlara 1427-ci ildə Florensiyada bu sözə rast gəlinib. Daha sonra 1495-ci ildə isə Banki Mercilinin hesabatında balans termininə rast gəlinib. İkinci planımıza keçirik, balansın məzmunu və quruluşu. Qanunvericilik sənədlərinə əsasən, mülkiyyət formasından, fəaliyyət sferasından asılı olmayaraq bütün müəssisə və təşkilatlar, yəni xarici investorlar olan təşkilatları da daxil etməklə, bütün müəssisə və təşkilatlar vahid formada mühasibat balansı tərtib etməlidirlər. Uşaqlar, bir vahid formada mühasibat balansı 2008-ci ilin yanvarın 1-dən artıq bütün müəssisə və təşkilatlara tövsiyə edilib. Biz bir də qarşıdakı deməli, planımızda buna toxunacaq. Balans maddələri baş kitabın məlumatlarına əsasən tərtib edilir. Balansın bir sıra maddələri analitik uçotun bir növ
məlumat mənbələri, məsələn, cədvəllər, jurnal orderlər, yaxud təyinatı üzrə analoji registrlər cəlb edilməklə mütləq tərtib edilir. Hesablaşmaların vəziyyətini əks etdirən, deməli, hesablar balansda açıqlanılmış şəkildə və mütləq sub hesabları və onların debet qalığı balansın aktivində, kredit qalığı isə balansın pasivində göstərilməklə bütün maddələrin hesabat dövrünün əvvəlinə və yaxud sonuna əks etdirilir. Balansın sxemini sxematik olaraq aşağıdakı kimi göstərək. Uşaqlar, bu qeyd etdiyimiz, yəni 2008-ci il 1 yanvar tarixindən bütün müəssisə və təşkilatlara tövsiyə edilən balans formasıdır. Bayaq dediklərimizi eyni ilə burada təkrar edirik. Dedik axı, balans iki tərəfi olan cədvəl formasındadır. Yəni, tərəzinin iki gözü. Sol tərəfdə aktiv hissə yerləşir, sağ tərəfdə pasiv hissə. Sol tərəfdə uşaqlar vəsaitlərin tərkibi və yerləşməsi bölümündə fikir verirsinizsə, yenə dediyimiz əsas vəsaitlər, yəni torpaq tikili və avadanlıqlar, yəni 101 nömrəli hesab, qeyri-maddi aktivlər, 111 nömrəli hesab. Burada niyə hesablarla qeyd etməmişəm? Uşaqlar, çünki biz bir mövzu sonra artıq hesablar planıyla işləyəcəyik deyə. Yəni, sizin üçün bir balaca o hissə qaranlıq qalardı və bir də sizin işinizi çətinləşdirməli. Uzun müddətli maliyyə qoyuluşları, material ehtiyatları, hazır məhsullar, kassa, hesablaşma hesabı, bunlar hər ikisi pul vəsaitlərini əks etdirir. Kassa, deməli, 221 nömrəli hesabda, hesablaşma hesabı 223 nömrəli hesabda əks olunub. Hər ikisi də balansa münasibətinə görə aktiv hesabdır, fikir verirsinizsə. Debitorlar və sonda balans. Gəldik cədvəlimizin sağ tərəfinə. Sağ tərəfində, yəni pasiv bölümündə vəsaitlərin əmələ gəlmə mənbələri və eləcə də onların məqsədi üzrə təyinatı əks olunur. Burada fikir verin, nizamnamə kapitalı, buna bənzər nominal kapital da deyirik, əlavə kapital, ehtiyat kapitalı, mənfəət, bankın uzun müddətli kreditləri və eləcə də qısa müddətli kreditləri burada mütləq əks olunmalıdır. Fəhlə qulluqçulara olan borc, kreditorlar, sonda balans. Uşaqlar, aparılan əməliyyatların növündən, formasından asılı olmayaraq sonda verilən balans rəqəmləri, yəni göstərilən o cəmdə deyirik, itokda deyirik. Deməli, rəqəm mütləq aktivin rəqəmi, sondakı məbləğ, pasivin verilən rəqəminə mütləq bərabər olmalıdır. Bunu əyani şəkildə misallarla üçüncü planda biz izah edəcəyik. Bütün deyilənlərə əsasən belə bir nəticəyə gəlmək olar ki, balansın bərabərliyi aktivi pasivə, bir tərəfdə aktivdə, vəsaitlərin digər tərəfdə isə pasivdə kapitalın və öhdəliklərin durması ilə izah olunur. Əgər indiyə qədər balansın aktivi dedikdə sadəcə olaraq vəsaitin tərkibi və onun yerləşməsi başa düşülürdüsə, mühasibat çoxunun beynəlxalq standartlara keçirdiyi bir dövrdə artıq bunun mənası da dəyişib. İndi balansın aktivinə fəal işləyən, mənfəət gətirən, yəni pul vəsaitinə söhbət gedir, pul gətirən əmlak kütləsi kimi baxılır. Deməli, balansın məzmunu, balansın, deməli, balans haqqında fikirlərimiz bazar iqtisadiyyatı münasibətləri şəraitində daha geniş bir məna kəsb edir. Bu da aktivdə cəmləşən gələcəkdə, deməli, iqtisadi fayda deməkdir. Mühasibat çoxunun beynəlxalq standartlarına görə aktivdən fərqli olaraq pasivdə başqa məna biri var və müəssisənin və eləcə də təşkilatın, deməli, əmlak kütləsinin fəaliyyətinin həyata keçirilməsində kapital, yəni vəsait rol qoyulduğunu və tərəflərin müəssisənin əmlak kütləsindən yaranmasında hansı formada iştirak etdiyini göstərir. Əgər əvvəllər pasiv müəssisə
vəsaitlərinin əmələ gəlmə mənbələrini və məqsədli təyinatını özündə əks etdirirdisə müasir şəraitdə, onu əldə edilmiş qiymətlərə, eləcə də görülmüş xidmətlərə, göstərilmiş xidmətlərə, görülmüş işlərə görə öhdəçilik və müəssisənin aldığı resurslar, aktivlər üçün bir növ tələbat kimi baxılır. Ona görə də hal-hazırda passivdə müəssisənin öhdəçilikləri onu yaranan subyektlər üzrə qruplaşdırmalar aparılır. Öhdəçiliklərin bir hissəsi müəssisəni yaranan sahibkarlar, yəni investorlar, sonra təsisçilər, dövlət tərəfindən də bunu deyə bilərik. Deməli, qarşısında öhdəçiliklərə, digər isə başqa müəssisədə təşkilat və şəxslər. Mötərizədə bunu nəzərinizdə saxlayın ki, tutaq ki, mal satanlar, banklar, fəhlə və qulluqçular, borç verənlər, büdcə, kreditor və s. Deməli, qarşısında olan öhdəçiliklərə bölünür. İkinci halda, bax bu qeyd etdiyimiz ikinci halda, öhdəçilikləri, yəni kreditorların, bankların, mal satan və s. Deməli, qarşısında olan öhdəçiliklərin qaytarılan vaxtı isə onlar üçün müəyyən edilmiş maddələr üzrə qabaqcadan bir növ məlum olur. Hazırda müəssisələrdə mühasibat çoxunun beynəlxalq standartlarının tələblərinə uyğun gələn netto-brutto balans formasından istifadə olunur. Uşaqlar, beynəlxalq təcrübədə netto balansın aktivinin və passivinin yekununu balansın valyutası adlandırırlar. Netto balansın aktivinin valyutasını yalnız əsas vəsaitlərin, qeyri-maddi aktivlərin və az qiymətli tez köhnələn əşyaların qalıq dəyəri daxil edilir. Uşaqlar, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2005-ci il 18 iyul tarixli 140 nömrəli qərarı ilə bütün müəssisə və təşkilatlar bir nömrəli mühasibat uçotu standartının 3 nömrəli əlavəsində verilmiş mühasibat balansını tərtib etməlidirlər. Qeyd etdiyimiz həmin mühasibat balansının bir növ sxemini sizin diqqətinizə çatdırıram. Uşaqlar, bayaqki bizim verdiyimiz o sxemdən, yəni şəkildən fərqli olaraq, burada artıq balans maddələri qruplaşdırılmış şəkildə göstərilir. Xahiş edirəm bir şeyə diqqət verəsiniz ki, deməli fikir verin, aktivlər qruplaşdırılıb, uzun müddətli aktivlər, diqqət, burada birinci uzun müddətli aktivləri göstəriblər. Bunlara aiddir qeyri, maddi aktivlər. Uşaqlar, burada fikir verirsinizsə sağ tərəfdə, hesabın nömrəsi də göstərilib bəzi hesablarda. Bəzilərin, indi onu diqqətinizə çatdıracaq. Deməli, qeyri-maddi aktivlər 101 nömrəli hesabda uçot alınır, köhnəlməsi, yəni amortizasiyası 102 nömrəli hesabda və 103 nömrəli hesablarda qeyri-maddi aktivlər uçot alınırlar. İkinci diqqət verin, torpaq, tikili abadanlıqlar, yəni bildiyimiz əsas vəsaitlər 111 nömrəli hesabda dəyər formasında, 112 nömrəli hesabda amortizasiya formasında, artıq 113 nömrəli hesabda isə bir növ kapitallaşması formasında əks olunur. Daşınmaz əmlakə investisiyalar dedikdə 121-122 nömrəli hesablar, hər iki hesab nəzərdə tutulur. Bioloji aktivlərə 131-132 nömrəli hesablar aid edilib, təbii sərvətlər 141-142 nömrəli hesablar. Fikir verin burada, iştirak pay metodu ilə uçota alınmış investisiyalar dedikdə dəqiq hesab nömrəsi göstərilməyib qarşısında. Nədən? Çünki 151 nömrəli hesab, 152, 153, 154 və 155 nömrəli hesablar da iştirak pay metodu ilə uçota alınmış investisiyaları özündə əks etdirib. Uşaqlar, biz bunların hamısını geniş şəkildə, ki artıq növbəti dərslərimizdə biz mühasibat hesablarını öyrənəcəyik və onları təsnifləşdirəcəyik, onları daha dəqiq öyrənəcəyik.
aktivleri 161 nömrəli hesabdan başlayır, o da yenə 161, 162, 163 və öz sub hesabları ilə orada əks olunur. Uzun müddətli debitor borçları da eynən onun kimi 171, 172, yəni bir sıra hesablar və onların sub hesabları. Sair uzun müddətli maliyyə aktivləri isə 181, 182, 184 nömrəli hesabları özündə əks etdirir. Uşaqlar, burada bu x-lər göstərilib, yəni bu illər üzrə rəqəmlər olacaq deyə burada. Yəni biz sizə məqsədimiz balanslı bir formasını göstərməkdir. Davam edirik. Sair uzun müddətli aktivlər dedikdə isə yenə də 191-dən başlayaraq 191, 192, 193, 194 nömrəli hesablarda bura aiddir. Gəldik, çıxdıq ikinci bölümə. Qeyd edib ki, balansın aktivinin ikinci bölümünə gəldik, çıxdıq. Cəmi uzun müddətli aktivlər. Bura nə aiddir? Qısa müddətli aktivlər dedikdə ehtiyatlar, yəni nə material ehtiyatları? Bizim bildiyimiz 201 nömrəli hesab, 202 nömrəli hesab, 203 nömrəli və nəhayət 208 nömrəli hesaba qədər olanlar hamısı, deməli, ehtiyatlar hesabı adlanır. Qısa müddətli debitor borçları dedikdə 211 və 218 nömrəli hesablar arasında olan biz hesabları nəzərdə tuturuq. Pul vəsaitləri və onların ekvivalentləri deyilən hesablar isə bizim bildiyimiz 221 nömrəli kassa, 222 nömrəli yolda olan köçürmələr, 223 nömrəli bankla hesablaşmalar hesabı, 223.2 valyuta hesabı və s. Sair qiymətli, qısa müddətli maliyyə aktivləri dedikdə 231 və 235 nömrəli hesablar arasında olan hesablar nəzərdə tutulub. Qısa müddətli aktivlərə isə 242, 244 nömrəli hesabları özündə əks etdirib. Uşaqlar, cəmi aktivlər, yəni gəldik çıxdıq 3-cü bölümə kapital bölümünə. Diqqətlə fikir verin, biz bunu yekunlaşdırmış şəkildə izah edəcəyik sizə. Ödənilmiş nominal, yəni nizamnamə kapitalı 301 nömrəli hesab və 302 nömrəli hesabda. Emisiya gəlirləri 311, 312, 313 və s. bu hesabları özündə əks etdirir. Geri alınmış kapital, yəni səhmlər 322, 323, 324 nömrəli hesabları özündə birləşdirir. Kapital ehtiyatları dedikdə 331, 332, 333 və bu hesablar, bu aralıqda olan hesablar nəzərdə tutulur. Bölüşdürülməmiş mənfəət, ödənilməmiş zərərlər hesabı isə 801 nömrəli, 341, 344, 342, 343 nömrəli hesabları özündə əks etdirir. Və burada keçirik növbəti. Uzun müddətli artıq öhdəliklər dedikdə, uzun müddətli faiz xərcləri yaradan öhdəlikləri nəzərdə tuturuq ki, bu da bizim dördüncü bölümümüzü göstərir. Uzun müddətli qiymətləndirilmiş öhdəliklər 411 nömrəli hesabdan başlayır. Təxirə salınmaz vergi öhdəlikləri dedikdə 411, 412, 414 nömrəli hesabları nəzərdə tuturuq. Təxirə salınmaz vergi öhdəliklərində 421, 423 və 424 nömrəli hesablar əhatə olunur. Uzun müddətli kreditor borçları 431, 432, 434 nömrəli hesabları özündə əks etdirir. Sair uzun müddətli öhdəliklər dedikdə 441, 442, 444 nömrəli hesablar əks olunur. Gəldik uşaqlar, 5-ci bölümə fikir verin. 5-ci bölümdə artıq öhdəliklər bölümünə gəlib çıxmışıq. Diqqətlə fikir verin. Deməli, qısa müddətli öhdəliklərdir bunlar. Qısa müddətli faizləri yaradan öhdəliklər artıq 501 nömrəli hesabda əks olunmuş 501, 502, 503 və eləcə də onların sub hesablarında əks olunmuş öhdəliklərdir. Qısa müddətli qiymətləndirilmiş öhdəliklərə isə 511, 513, 515 sayılı hesablar və onların müvafiq sub hesablarında göstərilmiş hesablar özündə əks etdirir. Vergi və s. məcburi ödənişlər üzrə öhdəliklərdir.
öncelikler dedik neyse, biz 521, 522, 523, 524 ve 525 nömrəli hesabları nəzərdə tuturuq. Qısa müddətli kreditor borçlarına isə 531, 532, 533, 535 nömrəli hesabları özündə əks etdirən hesabları nəzərdə tuturuq. Sonda sayır qısa müddətli öhdəliklər dedikdə bu 541, 542, 544 nömrəli hesabları özündə əks etdirmiş olur. Uşaqlar, biz balansın bir növ sxemini gördük və qeyd etdik ki, balans iki tərəfi olan tərəzi formasında və özünün də deməli, balans maddələrini ayrı-ayrı bölmələr üzrə qruplaşdırdıq. Yeni balans formasının 1 yanvar 2008-ci il tarixdən tərtib edilən sxemindən göründüyü kimi, balansın aktivi uzun və qısa müddətli aktivlərdən ibarət olub, iki bölmədən ibarətdir. Passivi isə kapital və qısa müddətli, eləcə də uzun müddətli aktivləri özündə birləşdirən 3 bölmədən ibarətdir. Hər bir bölmənin açılışı sxemdə göstərilmiş maddələri özündə əks etdirir. Uşaqlar, gəldik 3-cü bölümümüzə, yəni 3-cü planımıza gəldik. Bu planda təsərrüfat əməliyyatlarının formaları və onların mühasibat balansına etdiyi təsirləri öyrənəcəyik. Təkrar istehsal prosesinin bütün mərhələlərində, müəssisədə materialların daxil olması, əmək haqqının hesablanması, mal satanlara hesablaşmaların aparılması, məhsul istehsalı və satışının həyata keçirilməsi, yəni reallaşdırılması, mal satanlardan pul vəsaitinin daxil olması, sonra maliyyə nəticələrinin müəyyən edilməsi və büdcə ilə hesablaşmaların aparılması və s. bu işlərin yerinə yetirilməsi üzrə çoxlu miqdarda təsərrüfat əməliyyatlarının baş verməsi ilə əlaqədardır. Bu təsərrüfat əməliyyatları müəssisə vəsaitinin və onların əmələ gəlmə mənbələrinin tərkibində əhəmiyyətli dəyişikliklər əmələ gətirir. Balansda əmələ gələn bu cür dəyişmələr əməliyyatların müəssisənin vəsaitlərinə və onların əmələ gəlmə mənbələrinə təsiri nəticəsində baş verir. Lakin belə dəyişmə nəticəsində balansın aktivinin, yəni sağ tərəfinin, sol tərəfinin və pasivinin sağ tərəfinin yekununun bərabərliyi qətiyyən bozulmur. Dediyimiz dəyişikliklər 4 formadadır. Birinci formada olan dəyişiklik yalnız balansın aktivinin maddələrinin tərkibində baş verir. Uşaqlar, diqqət edin, balansın aktivi haraydı? Cədvəlin sol tərəfi. Deməli, burada dəyişiklik yalnız balansın sol tərəfində gedəcək. Hər hansı təsərrüfat əməliyyatı nəticəsində bir təsərrüfat vəsaiti artır, digər təsərrüfat vəsaiti də o qədər azalır. Bu zaman balansın ümumi yekunu, yəni nə valyutası dəyişmir. Bu birinci, diqqət edin. İkinci formada olan dəyişiklik zamanı isə təsərrüfat əməliyyatı həyata keçirildikdə yalnız balansın passivinin maddələri, diqqət edin, yəni bizim dediyimiz o balansın formasını yadınıza salın, sağ tərəfi, maddələrinin tərkibində dəyişiklik baş verir. Bu zaman balansın bir sıra maddələri artır, həmin məbləq qədər də o biri maddələr azalır. Sonda balansın ümumi yekunu, yəni valyutası dəyişmir. Fikir verdiniz, birincidə əməliyyatlar sol tərəfdə getdi, aktiv hissədə. Sonda yenə valyutası dəyişmədi balansın. İkinci formada dəyişiklikdə isə, dəyişiklikdə əməliyyatlar getdi balansın yalnız sağ tərəfində, pasiv hissədə. Fikir verin diqqətlə. Burada da aparılmış əməliyyatların nəticəsində nə oldu? Balansın ümumi yekunu, valyutası dəyişmədi. Gəlirik üçüncü formamıza. Üçüncü formadan olan dəyişiklik zamanı.
təsarrufat əməliyyatlarının, diqqət edin uşaqlar, təsiri nəticəsində təsarrufat vəsaitləri və onların əmələ gəlmə mənbələri eyni məbləğdə artır. İndi biz bunu cədvəldə öyrənəcəyik. Aktiv və pasivin ümumi məbləği müvafiq olaraq artır. Diqqət! Üçüncü formada bir ilə ikidən fərqli olaraq eyni zamanda təsərrüfat əməliyyatları nəticəsinə, yəni təsərrüfat əməliyyatlarına uyğun olaraq balansın aktivində və eləcə də pasivində, dedik təsərrüfat vəsaitlərində və onların əmələ gəlmə mənbələrində eyni məbləğ qədər artır. Aktiv və pasivin ümumi məbləği müvafiq olaraq qalır. Dördüncü formada balansın dəyişikliyində isə təsərrüfat əməliyyatları nəticəsində təsərrüfat vəsaitləri və onların əmələ gəlmə mənbələri eyni məbləğ qədər azalır. Üçüncünün əksini olaraq, balansın aktiv və pasivinin ümumi məbləği müvafiq olaraq azalır. Bu bizim deməli, təsərrüfat əməliyyatları nəticəsində balansda baş verən dörd cür dəyişikliyidir. Bu dediklərimizi əsaslandırmaq üçün aşağıdakı bir misallara müraciət edək. Birinci təsərrüfat əməliyyatımızda ambardan istehsalata material buraxılmışdır. Uşaqlar, siz hesablar nömrəsini bilməsəniz də, bunu mən sizə izahını verim. Deməli, belə bir mühasibat yazılışı aparıb burada. Ambardan istehsalata material buraxılmışdırsa, deməli, debit 201 nömrəli material ehtiyatları azalıb artıq burada materiallar. Kredit, deməli 202 nömrəli istehsalat məsrəfləri hesabı. Məbləğ 5000 manat. Uşaqlar, qeyd etdiyimiz hər iki 201 və 202 nömrəli hesablar balansa münasibətinə görə, aktiv hesab olduğuna görə material ehtiyatları buraxılmışdır. Material hesabında azalma gedib, istehsalat hesabında artım getmişdir. Ona görə debit 202, kredit 201 nömrəli yazılış tərtib etdik. Məbləğ 5000 manat. İkinci əməliyyatımız hesablaşma hesabından kassaya nağdı pul alınmışdır. 5000 manat. Həm kassa, həm də hesablaşma hesabı. Pul vəsaitlərini əks etdirən hesablardır. Hər ikisi də balansa münasibətinə görə aktiv hesab olduğundan aşağıdakı mühasibat yazılışı verilir. Debit 221, deməli, kassaya pul daxil olmuşdur, bəli. Debit 221 kassa hesabı artım getmişdir onda. Kredit 223 nömrəli hesablaşma hesabı. Göstərilən əməliyyatlar yalnız balansın aktivində baş verir. Burada hər bir əməliyyat balansın aktivinin maddələrinə təsir göstərir və onlarda bərabər və əksinə dəyişikliklər əmələ gətirir. Apardığımız birinci əməliyyatdan sonra baş vermiş təsərrüfat əməliyyatından sonra bizim balansımızın vəziyyəti. Deməli, uşaqlar, əsas vəsaitlər 57.000 manat, nizamnamə kapitalı da 57.000 manatdır. Baş vermiş əməliyyatın əvvəlində də 57.000 manatı göstərir, əməliyyatdan sonra da 57.000 manat olduğu şəkildə qalır. Aparılmış əməliyyatlar nəticəsində 12.000 manatlıq əməliyyat aparıldıqdan sonra materiallarda 50 manat azalma, yəni kənarlaşma müəyyən olunur. Və bu, əməliyyatdan sonra 11.950 manat rəqəmində göstərilir. Bitməmiş istehsalda 3.000 manat əməliyyat aparılır, amma 50 manat artıq, yəni təsərrüfat əməliyyatının 50 manat qazancı əldə olunur. 3.050 manat. Hazır məhsullara gəldikdəyiz, hazır məhsuldan 2600-2600 rəqəm dəyişir. Fikir verək diqqətlə, kassa əməliyyatları əməliyyat olunarkən 20 manat vəsait 5 manat artımla burada göstərilisi göstərilər. Sonda baş verən əməliyyatdan sonra 25 manat məbləğ göstərilir. Hesablaşma hesabından isə o 5 manat məbləğ çıxıb ki, kassa əməliyyatında 5 manat artıq məbləğ göstərilir. Ha, diqqət verin, bayaq dediyimiz 5 manat məbləğ çıxıldığına görə 375 manat məbləğ göstərilir. Uşaqlar, bizim dediyimiz, bax, bu, bayaqki əməliyyatımız bunu əks etdirib. Kassadan hesablaşma hesabına vəsait götürülüb, bu vəsait də 5 manat imiş. Kassada artıq pul vəsaitlərində, hesablaşma hesabında bu vəsait azalır.
sonda yekun dəyişilir. Yəni baş vermiş təsərrüfat əməliyyatından asılı olmayaraq balansın yekun maddəsi dəyişilir. Verilən əməliyyatlar nəticəsində balansın aktivinin quruluşu dəyişilir və balansın aktivinin yekunu bir növ dəyişməz olaraq qalır. Əməliyyatlar baş verənə qədər vəsaitlərin balansda əks etdirilən qalığı həmin əməliyyat baş verəndən sonra əmələ gələn qalıqla müqayisə etmiş olsaq, balansda baş verən dəyişikliyin iqtisadi mahiyyətini daha yaxşı başa düşmək olar. İndi yalnız müəssisənin vəsaitinin əmələ gəlmə mənbələrinə təsir edən təsərrüfat əməliyyatlarına fikir verir. Yəni ikinci növ. Birinci, mənfəət bölüşdürülərkən onun bir hissəsi xüsusi təyinatlı fondlara ayrılır. İkinci, bankdan alınan suda hesabına mal satanlara olan borç köçürülür. İndi biz bunu cədvəldə görəcəyik. Bu əməliyyatlar nəticəsində balansın yekunu dəyişmir və onlar yalnız balansın pasivinin bir növ quruluşunu dəyişdirir. Cədvəlimizə fikir veririk, dediyimizi burada bir də əyani şəkildə yoxluyuruq. Uşaqlar, fikir verin, təsərrüfat əməliyyatları ardıcıl şəkildə aparılır. Bax, bunu siz evdə özünüzdə mühazirəni yazarkən diqqət edin, rəqəmləri bir-bir yoxlayın, baxın. Fikir verirsinizsə, balansın fikir verin. Sağ tərəfində əməliyyatlar getdiyinə görə, yəni pasivində getdiyinə görə, deməli, xüsusi təyinatlı fondlara ayırmalar edilib 1000 manat, 8000 manat idi, oldu 9000 manat. Sonra 2500 manat mənfəətdən isə 1000 manat ödənilir. Deməli, mənfəətdən ödəmələr aparılır. Da xüsusi təyinatlı fondlara. Burada 1000 manat azalma gedib və nəticə olub 1500 manat. Eləcə də bank sudaları 2500 manat məbləğində və onlara 500 manat əlavə olunub, 3000 manat məbləğ alınıb. Eyni dediyimizi mal satan qudratçılara da aid edirik. Əvvəl 1000 manat, sonra isə 500 manat təsərrüfat əməliyyatı nəticəsində qazanca əldə olunub, məbləğ deməli ödənilib və mal satanlara olan borc ödənilib həmin qazancdan. Nəticə 500 manat. Fikir verdinizsə, yekun dəyişmədi. Bax, balansın özəl xüsusiyyətlərindən, özəlliyindən də biri odur ki, baş verən təsərrüfat əməliyyatlarında mühasibdən o dərəcədə dəqiqlik tələb olunur ki, yəni uşaqlar o dərəcədə xırda rəqəmlərə fikir verməlidir ki, sonda balans maddələrinin yekunu da deyirik, bunlar itogu da deyirik, cəmi də deyirik, bunlar dəyişməz olaraq qalsın. Növbəti mərhələdə, üçüncü təsir nəticəsində eyni vaxtda həm balansın aktivinin, həm də pasivini artıran əməliyyatları görəcəyik. Birinci, istehsalat fəhlələrinə əmək haqqı verilir, 520 min manat. İkinci, mal satanlardan da material daxil olur, 1500 manat. Həmin əməliyyatların təsiri nəticəsində balansın həm aktivi, həm də pasivi bərabər həcmdə artmış balansın yekunu, bir-birindən aktiv və pasivlər üzrə isə bərabər olmuşdur. Diqqət, yenə, ara baxırıq, balansın aktiv hissəsinə baxırıq. Deməli, materiallar üzrə fikir verirsinizsə, 1500 manat artım əldə olunub təsərrüfat əməliyyatı nəticəsində, bitməmiş istehsalda isə 520 manat nəticədə gəlir əldə olunub və burada məbləğlərdə dəyişiklik əmələ gəlib və sonda fikir verin. Yekun dəyişməyin, amma göstərilən mənfəət formasında rəqəm göstərilir. Müsbət 2020 manat məbləğ gəlir əldə olunur. Diqqətlə fikir verin və həmin mal satanlara 1500 manat olan pul ödənilir, nəticədə 2000 manat və bir də qeyd edək ki, əməyin ödənişi üzrə işçi heyətinə olan məbləğ, baxı, dedik ya, 520 min manat onlara, deməli, əmək haqqı ödənilir. Həmin əmək haqqı forması da burada göstərilir. Fikir verin, nəticə hər ikisində eyni olaraq qalıb. Deməli, apardığımız təsərrüfat əməliyyatlarına güvənərək nə deyə bilərik? Apardığımız təsərrüfat əməliyyatlarını tam dəqiq dürüstlüklə yerinə yetirmişik. Nəhayət, balansın həm aktivini, həm də pasivini eyni məbləğdə azaldan və yaxud onun bərabərliyini pozmayan misallara müraciət edəcəyik. Birinci, əmək haqqı üzrə fəhlə və qulluqçulara olan borcun bir hissəsi kassadan verilmişdir. Diqqətlə fikir verin. İkinci,
mal satanlara olan borc hesablaşma hesabından ödənilmişdir. Uşaqlar fikir verin, bax hələ cədvələ bir keçməmiş. Hər ikisində burada kassa da azalma gedəcək, burada hesablaşma hesabında. Gəlin görək elə, deyil mi? Əgər bu əməliyyatlar balansda əks etdirilmiş olsa, onda aşağıdakı bir şəkil alırıq və balansın həm aktivinin, həm də pasivinin yekunu eyni həcmdə azalır və onda sonda nə olur? Yekunluğun bərabərliyi pozulur. Əməliyyat cədvəlimizi yenidən nəzərimizə çatdırırıq. Dedi ki, kassadan pul ödənilmişdir. Bayaq dedik ki, verirsinizsə, kassadan vəsait azalmışdır. Hesablaşma hesabından da 100 manat çıxarılmışdır və burada da vəsait azalmışdır. Sonda 77.020 manatdan 120 manat mənfi kənarlaşma nəzərə alınmışdır. Məbləğ nə qalıb? 76.900. Biz hələ sol tərəfdə işləyirik. Sağ tərəfə də fikir verirsinizsə, mal satan və podratçılara 100 manat olan borc ödənilir. Və eyni zamanda əl haqqının ödənişi ilə əlaqədar olaraq hər-hansı bir borcsa varmış. O da ödənilir. Fikir veririz burada da mənfi 120 kənarlaşma olmaqla biz sonunda itoğu, yəni cəmi yekunu bərabər olaraq 77.020, burada da 77.020 aldıq. Burada da 76.900, burada da 76.900. Dediklərimizi cədvəldə yəni gördükmü? Və qeyd etdiyimiz cədvəldən də belə məlum oldu ki, biz təsərrüfat əməliyyatlarını düzgün həyata keçirmişik. Uşaqlar, deməli, yekunlaşdıraraq, bugünkü mövzumuzu yekunlaşdıraraq, möhkəmləndirərək belə bir qərara gəlirik ki, müəssisələrin bütün vəsaitlərini, onların əmələ gəlmə mənbələrini əks etdirən mühasibat balansı, onda əks etdirilən təsərrüfat əməliyyatlarının düzgünlüyünü üzərində nəzarət etməyə bir növ imkan yaradır bizə. Aktiv və pasiv üzrə əməliyyatlar düzgün əks etdirildikdə balansın yekununun bərabərliyi pozulur. Hər bir təsərrüfat əməliyyatının balansın aktivində və pasivində müəssisə vəsaitinin və eləcə də onların əmələ gəlmə mənbələrinin tərkibində yaxud eyni vaxtda həm aktivdə, həm də pasivdə qarşılıqlı dəyişiklik əmələ gətirir. Beləliklə, təsərrüfat əməliyyatının balansa 4 cür təsirini aşağıdakı kimi ifadə etmək olar. Birinci, balansın aktivinin daxilində əmələ gələn dəyişiklik. Bu birincisi idi, biz izah etdik artıq onu. İkinci, balansın pasivinin daxilində əmələ gələn dəyişiklik. Bu da bizim dediyimiz ikinci mərhələ idi. Üçüncü mərhələ, azalmaqla balansın aktiv və pasivinin yekununda əmələ gələn dəyişiklik. Bu bizim qeyd etdiyimiz üçüncü mərhələdir. Dördüncü mərhələdə isə artmaqla, fikir verin, yəni balans maddələrinin artması ilə balansın aktiv və pasivinin yekununda əmələ gələn dəyişiklik. Sonda özümüzü möhkəmləndirmək, mövzumuzu daha yaxından dərk etmək üçün mən sizə özünü yoxlamaq üçün suallar verirəm. Evdə çalışın, bu suallar üzərində işləyin. Birinci, balansın quruluşu. İkinci, balansın mahiyyəti nədir? Üçüncü isə, balansda baş verən dəyişiklik nəticəsində pasiv hissədə hansı dəyişikliklər baş verir? İstifadə olunan ədəbiyyatlara gəldikdə isə, tövsiyə edərdim ki, artıq biz ədəbiyyat siyasını bilirik, ancaq bu mövzu üzrə tövsiyə edərdim ki, Qəzəlfər Abbasovun mühasibat uçotu nəzəriyyəsi 2017-ci il dərsliyindən və eləcə də Sifariş Səbzəliyev və Qəzəlfər Abbasovun birgə işlədikləri mühasibat uçotu kitabı dərsliyindən yararlanasınız. Diqqətinizə görə təşəkkür edirəm. Sonda Expert TV-nin video çarxını izləməyi sizə tövsiyə edirəm. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Maliyyə vəziyyəti haqqında hesabat daha çox balans hesabatı olaraq bilinir. Balans sözü bərabərlik deməkdir bir çox dillərdə. Həmçinin bu bərabərlik mühasibat uçotunun əsas bərabərliyidir. Yəni, aktivlər bərabərdir, öhdəliklər və kapitalın cəminə. Aktivlər deyəndə müəssisənin resursları nəzərdə tutulur. Onun qarşılığı isə öhdəliklər və kapital müəssisənin borcları və öz sərmayəsindən ibarətdir. Balans sözü həmçinin tərəzi
mənasını da ifadə edir. Hansı ki, iki tərəfin aktiv və öhdəliklərlə kapitalın cəminin bir-birinə bərabərliyini göstərən köhnə tərəzilər nəzərdə tutulur. Aktivlər dedikdə şirkətin resursları, yəni binası, avtomobili, pulu və s. nəzərdə tutulur. Aktivlər də öz içərisində cari aktivlər və uzun müddətli aktivlərə bölünür ki, bunlar balans hesabatının sol tərəfini ortaya çıxarmış olur. Sağ tərəfdə isə öhdəliklər, yəni şirkətin başqa müəssisələr və ya şəxslər tərəfindən olan məsuliyyətləridir. Bunlar xarici sərmayə olaraq da ifadə edilə bilir. Eyni şəkildə öhdəliklər də cari öhdəliklər və uzun müddətli öhdəliklər olaraq bölünür. Bunlara bank kreditləri, işçilərə olan maaş borcları və s. kimi bütün borclar daxildir. Kapital dedikdə isə şirkətin rəhbərlərinin və ya təsisçilərinin şirkətə qoyduğu sərmayə nəzərdə tutulur. Kapitala həmçinin xalis aktivlər də deyilir. Çünki ümumi aktivlərdən öhdəlikləri çıxdığımız zaman qalan fərq kapitaldır və ya xalis aktivlərdir. Bu, resurslarımızın şirkət rəhbərlərinə və ya təsisçilərinə aid olan hissəsini ifadə edir. Balans hesabatındakı bərabərlik, yəni aktivlərlə, öhdəliklərlə kapitalın cəminin bir-birinə bərabər olduğu hissələr ya qarşı-qarşıya göstərilir, ya da alt-alta göstərilir. Bu hesabatda adətən 2 ilin məbləğləri göstərilir. Maliyyə vəziyyəti haqqında hesabatı foto şəkilə də bənzətə bilərik. Çünki maliyyə vəziyyəti hesabatı bir anda olan maliyyə vəziyyətini göstərir. Eyni foto şəkil bir anda olan əşyaların vəziyyətini dondurduğu kimi maliyyə vəziyyəti haqqında hesabat da hesabat dövrünün sonunda maliyyə vəziyyətində olan formanı özündə əks etdirir.